Tanınmış müğənni İbrahim Borçalı sosial şəbəkə hesabında video paylaşıb. Biqaz xəbər verir ki, İbrahimin Instagram hesabında paylaşdığı videoda faciəvi şəkildə itirdiyi oğlu Rəhim yer alır. Rəhimin görüntüləri əks olunan videonu hər kəs ürək ağrısı ilə qarşılayıb. İbrahim həmin görüntülərə "Bu həyata sözüm yoxdur" sözlərini yazıb. İzləyicilərin marağına səbəb olan paylaşıma çox saylı rəylər yazılıb. Həmin görüntüləri təqdim edirik. Allah rəhmət eləsin.